Gəncədə sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarət gücləndirilib. Şəhərin müxtəlif ərazilərində xidmətlərini davam etdirən polis əməkdaşları hələ də tələblərə tabi olmayan şəxslər aşkarlayır. Görüntülər Gəncə şəhərinin Heydər Əliyev prospektində qeydə alınıb. Hərəkətin intensivliyi müşahidə olunan bu ərazidə yol polis əməkdaşları daxili qoşunların şəxsi heyəti ilə birgə xidmət aparır. Əsas hədəf sərtləşdirilmiş xüsusi karantin rejiminin tələblərinə nəzarətdir. Evdən çıxmamış. İcazə alınır, sonra evdən çıxılır. Yəni evdən qanunla çıxmalısan, icazə alıb çıxmalısan. Nə portalda adınız yoxdur, nə də icazə almamısınız. Bu ərazidə protokol yazılacaq, inzibati protokol yazılacaq. Yəqin ki, bundan sonra bir də icazəsiz, maskasız çölə çıxmazsınız. Xüsusi icazəsi olmadan yaşadığı yeri tərk edən şəxslərin əsasən piyada hərəkət edən vətəndaşlar olduğu müəyyən edilib. Belə şəxslər müxtəlif səbəblər səsləndirməklə özlərini cərmədən xilas etməyə çalışıblar. Nə deyə bilərsiniz? Mən kodu səhv yazmışdım. Bəs sürücülük hüququ vəzifəniz var yoxdur? Xeyr, vəzifəm yox. Sürücülük vəzifəm yox. Və niyə idarə edirsiniz avtomaşını? Nə üçün? Mən Gəncədə yaşayıram. Tamam, yaşayış yerindən araç təqdim edir ki, Gəncədə yaşayır. Siz Samux rayonunda yaşayırsınız. Samux rayonunda da SMS sitəcəklə Gəncə şəhərinə daxil olmaq olmaz. Siz karantin qaydalarını pozursunuz. Neyinə məliyəm? Gəncədən çıxlaşmalıyam. Sizdən İstifadə Sətələr Məcələsi 211-ci maddəsindən 200 manat məbləğində cərimə yazılacaq. Yoxlamalar şəhərin Şah İsmail Xətai prospekti və Əziz Əliyev küçəsində də aparılıb. Avtobuslarda sürücü və sərnişinlərin xüsusi icazəsinin olub-olmaması da diqqət mərkəzində olub. Onların müvafiq icazəsinin olub-olmaması araşdırılır, tibbi maskadan istifadə edilməməsi araşdırılır. Ümumilikdə şəhər sakinlərinin xüsusi karantin rejimi tələblərinə riayət etməsi qənaətbəxş olsa da, az bir qism var ki, yayılma halları müşahidə olunur. Onlar barəsində də polis əməkdaşları qanuna müvafiq tədbirləri görür. Gəncədə xüsusi karantin rejiminə nəzarət məqsədi ilə yoxlamalar davam etdirilir.